Məsələn, bir tələbədir, oxuyur. Mən indi o nümunə üçün bunu, misal üçün gətirirəm. Bir tələbədir, oxuyur. Bunu dindirirsən. Deyirsən ki, niyə görə oxuyursan? Deyir, atamın qorxusundan. Atam mənə döyəcək, danlayacaq, atamın qorxusundan. Bunu düzdür, oxuyur. Amma niyyət nədir, məqsəd nədir? Qorxu. İkincisini dindirirsən. Qardaş, sən niyə oxuyursan? Deyir, diplom almağa. Oxuyum, diplom alım. Görsən, bu artıq biraz nə oldu? Fərqləndi. Bunu oxutduran qorxu deyil. Bunu oxutduran həmin o məqsəddir. O, Həzrəti Əli əleyhissalamın bir kəlamı var, buyurur ki, ibadət eləyənlər 3 dəstədir. Cəhənnəm qorxusundan ibadət eləyənlər, cənnət eşqi ilə ibadət eləyənlər, bir də məbudu sevib ibadət eləyənlər. Hansı üstündür? Məbudu sevib ibadət eləyənlər. Deməli, o abidin məqsədi cəhənnəm qorxusu deyil, nə də cənnət eşqi deyil. O abidin məqsədi Allahın məhəbbətidir. Ürəyində himməti Allahdır, Allahın özüdür. Nəinki onun yaratdığı cənnət və yaxud da cəhənnəm. O, bir şairin, fars şairinin şeiri var, deyir ki, ilahi deyir, hər kəs gəlir sənin qapıva bir şey istəyir. Mən deyir, sənin gəlmişəm qapıva, əz tora mi xahəm, səndən başqasını istəmirəm, səndən sənin özü istəyirəm. Mən səndən başqasını istəmirəm, səni mən vəsilə tutum, başqasına yox, mən üçün maraqlı sənsən, sənin məhəbbətindir. Elə mən sənin dərgahından, qapından başqa yerə getməyim. Bunun niyyəti budur, məqsəd budur. Üçüncü bir adamı dindirirsən. Tələbə, niyə oxuyursan? Deyir, oxuyuram, diplom alım, işə girim, işləyim, cəmaata xidmət edeyim. Onun ikincinin məqsədi ancaq diplom idi, başqa heç nə. Diplomum olsun, inşallah nə olar. Amma üçüncünün məqsədi artıq xidmətdir, cəmaata xidmət. O artıq biraz da fəziləti getdi yuxarı. Görürsünüz, Həzrət Əli əleyhissalam nə cür dəqiq söz deyir ha. Amma indi dördüncünü dilləndirəsən, deyəsən ki, oxuyub, diplom alıb, işləyib, neyniyəcəksən? Həzrət buyurur ki, insan dilinin altında gizlənib. Bu cavab verir sənə. O birinə soruşdular, dedilər ki, istəyirsən oxuyub nə olasan? Deyir, həkim. Maşallah, maşallah, nə böyük iştihası var. Yeni yetmədir, gəncdir, məktəblidir, tələbədir, oxuyur. İşte o himmət, bizdə loru dildə desək, iştihası böyük olan adama deyirlər. Deyir, iştahın böyük olsun. Xırda-mırda şeylərə həvəs göstərmə. Həvəs göstərsin, sənin də qiymətin xırda olacaq. Böyük şeylərin həvəsində ol, iştahın böyük olsun. Deyir, həkim olmaq istəyirəm. Maşallah, gözəl. Yaxşı, niyə həkim olmaq istəyirsən? Sənin nəzərində getdi yuxarı bu adam. Həkim olub neyniyəcəksən? Çoxlu pulum olsun. Pulun olub neyniyəcəksən? Yaxşı maşınım olsun, sürüm özüm üçün. Bu qədər, bəli, bu qədər. Sənin gözündə görsən, düşdü aşağı. Aqil insanların, arif insanların nəzərində insanın qiymətinin yuxarı, aşağı qalxıb düşməsi nəyə bağlıdır? O insanın içinin istəyinə, himmətinə, nəyi arzuluyur, nəyi istəyir, nəyə bağlıdır? Bu çox mühüm məsələdir.